Salam əziz dostlar və dəyərlilər izləyicilər, yeni videoda hər birinizi salamlayıram. Ümid edirəm ki, yaxşısınız və hazırda çox maraqlı bir video çəkirəm. Ola bilər ki, bunu bəzi məhəllələr xoşlamasın, dislayk atsın, normal bir şeydir. Çünki doğrular deməyi özümə həmişə vəsif borcu bilirəm. Çünki bu sahədə olduğuma görə və gördüyüm bəzi şeylər həqiqətən də sadəcə iyrənc, bəzi şeylər isə doğrudur. Sadəcə o iyrənzləri necə seçə bilərsiz, onun haqqında danışacağam və ən əsas məsələ bir dil necə öyrənilir və müəllim seçən zaman müəllimi necə seçmək lazımdır, bu haqqda danışacağam və ümid edirəm ki, bu video sizlər üçün ən, necə deyim, vacib bir videolardan olacaq. İlk öncə onu deyim ki, mən özüm politologam və sırf dil sahələrindən, ingilis və alman dilləri və digər sahələrdə dərs keçirəm və ikinci sahəyim isə proqramistlikdir. Və ən əsas məsələ sırf bu sahədə olduğuma görə bəlkə elə gördüm və ən əsas məsələ bir müəllimi necə seçmək olar? Bu haqqda danışmaq istəyirəm. Ümumiyyətlə bir müəllim necə seçilməli? Bu sualı verən tələbələr də olur və demirəm ki, çox sayda tələbə mənə yazıb yalandan bunu deyə bilmərəm, amma yazanlar var. Və sual verilir ki, müəllim, biz müəllimi seçən zaman necə seçməliyik? Mən bir dəfə bir tələbə belə bir, bir cavab verdim ki, gəl məni seç. Deyək ki. Məni necə seçə bilərsən, bu haqqında sənə bir yol göstərəm və ya da başqa müəllimə də bunu tətbiq eləyə bilərsən. İlk növbədə müəllimin səhifəsinə baxılmalıdır. Azərbaycan da belə bir qayda var. Müəllimin montajı güclüdürsə, yəni o müəllimin dil bilinə baxmırlar. Bu Azərbaycanda var. Nəq qə bunu gətirdim? Çünki mənim başıma gələn bir hadisə var. Bir tərəfə yazıldı və qayıtdı ki, müəllim dərslərə başlamaq istirəm, amma siz biraz araşdıracaq. Dedim oldu problem deyil. E, və üstündən bir həftə sonra geri döndü, "Ədə, hər şey super, sadəcə mənə dediyin bir mənfi bir, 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 bir reaksiya var ki, sizin videolar məni çox çəkmədi. Verdiyiniz məlumatlar super, amma montaj yox." Mən isə də ona dedim ki, "Sənə yəqin ki, montaj dərsləri lazımdır və səni gönləndirəcək bir dizayn kursuna." Yəni bir shit zarfatı olsa da bu zarfatı elədim. Amma üstündən bir neçə ay sonra həmin tələbə mənə geri qayıtdı. Və aldığım bir cümlə var idi. "Montaj boş şeydir." Yəni ki, biz montaja fikir verməliyik, demirəm ki, fikir verməməliyik. Amma əsas məsələ müəllimin sənə nə çatdıracağıdır. Və ikinci məsələ, səhifəsinə girirsiniz və həmin müəllimin tələbələrin verdiyi rəyləri axtarmalısınız. Nümunə bunun 500 tələbəsindən bir 5 nəfər tələbə bunun haqqında nəsə müsbət rəy verməyib. Baxmalısınız, nəyəsə səhvə verirəm. Müəllim super müəllimdir, sizdən yoxdur demək rəy deyil. Müəllimin nəyinə görə onun təriflərlər onu, onu verməlidir. Məsələn, mən öz tələbələrim şahsən xidmətləri paylaşdım və bunun nə qədər də egoçu səslərinə də deyəcəm. Çünki məndən sonra bir çox müəllimlər də başladı artıq tələbələrin feedback-lərini paylaşmağa və hətta ya eləsvad yazırırdı, paylaşırdı və sair və sair. Bu çox gözəl bir şeydir ki, ən azı müəllimi tələbə tanımalıdır. Yəni ki, mənim yanıma gələn Aytac adında bir xanımdır. O gedib mənə ən azından feedback-lərdən tanıyə bilər ki, mən necə bir insanam. 3-cü məsələ müəllimin nəticələridir. Və əsas məsələ, yüksək nəticəyə heç vaxt aldanmayın. Yüksək nəticənin arxasında düz əziyyət dayanır. Amma baxın görüm bu əlimin aşağı nəticələri varmı? Yəni bunu mən açıq hissə deyirəm. Yüksək nəticəsi olan müəllimlər demirəm ki, e, yalan danışırlar. Xeyr, əlbəttə ki, hər müəllimin bir uğursuz bir neçə nəticəsi olmalıdır və ya xudda ən azından aşağı nəticələri də olmalıdır. Məsələn, məndə 8 ballıq da ailə tələbələri olub, 8.5 də olub, 9 olmayıb yalan demilsə. 35-5 də olub, 65 də olub. Amma onların hansı leveldan neçə ay hazırladığını mən orada vermişəm. Yəni məsələ nədir burada? Çalışın ki, müəllimin nəticələrinə baxın və müddət, hansı leveldan başlayır. Ona da mütləq baxın və nəcərlərin montaj olub olmadığını da çox rahat şəkildə seçə bilərsiniz. Ən azından bir dizaynerə göstərsəniz, o sizə rahat şəkildə bunu deyə bilər. Yəni bu qədər. Növbəti ən əsas məsələ nədir? Ümumiyyətlə müəllimi seçən zaman dərsdə deyək ki, yazıldı. Ümumiyyətlə sınaq dərsi deyən bir şey var. Müəllim sizə 4-5 də sınaq dərsi verməyə borclu deyil. Mənizlə bir dərsə gələn müəllimi siz tanıya bilərsiniz. Bəs bu necə olur? Bəzən mənə gələn belə bir mesajlar olur ki, siz deyək ki, bizə bir dərs verdiniz. Hə. Okay. Siz bir dərsdə bizə əla, super təqdim etdiniz özünüzə. Amma ola bilər siz ikinci dərsdə həmin o şeyi verməyəsiniz bizə. Mən razıyam. Ona görə də nə etməlisiz? Müəllim bir dərsdə birinci dərsdə isə 1 saat dərs deməli deyil əslində. 25-30 dəqiqə ərzində müəllimi müəllim sizi siz də müəllimi sınamaqasınız. Bu necə olacaq? Müəllimin bir metodikasına baxmalısınız. Keçdik metodika hardandır? Ümumiyyətlə yadda saxlanın, kitabdən tam dil öyrənilmir. Dil internet resourclarından və müəllimin bu beyin hissəsindən istifadə edərək, beyin nahiyəsindən istifadə edərək öyrənilməlidir. Dil. Yəni müəllim sizə onu verməlidir. Yəni bir növ metodika verməlidir və siz müəllimə tələb eləyə bilərsiniz ki, biz deyək ki, 12 dərs geri bir ayda. Biz 12 dərsinə təxminən biz 4-5 dərsin silabusunu, silabusunu qoyuram qırağa. Bizə bir 4-5 dərsin nəticəsini göstərə bilərsinizmi ki, biz 4-5 dərsin sizdən nə götürəcək? Yəni bu mütləq vacib bir nöhsü. Əlbəttə ki, bunu istəməyi də sizin necə deyim, ə, tam haqqınızdır və müəllimin də borcudur ki, onu sizə Yazılı şəkildə də olmasa, ən azından çatdırırsan ki, mən sizə bu dərslərdə bunu keçərəm. Məsələn, mən tələbəyə deyirəm, paraqraf yaz, şəkil təsviri, dairəvi metod, video tərcümə və bu 4 dənəni deyəndən sonra tələbə bir-iki nə öyrənəcək. Və görürlər ki, fərqli metoddur. Yəni bunu araşdırmalısınız. Və bu dediyim nüanslar ən əsas nüanslardır. Və ən axırıncı nüans hansıdır? İndi onu sizə deyəcəm. Gəldik əsas məsələyə. Hər bir dildə olduğu kimi, ingilis dilində də, alman dilində də və digər dillərdə də, də aksent deyilən bir şey var. Ümumiyyətlə Gəlin belə deyək, ağzı qulağa çatdırıb nəyisə tələffüz etmək və ya da ağzı əyərək dili çölə çıxardaraq danışmaq aksent deyil. Bu sözün, cümlənin bir arxasında bir məna dayanır. Bu nədir? Müəllim ingilis səsilə dərs keçməlidir, bəzən də Azərbaycan dilində izahat verməlidir və s. Müəllimin sizə əsas məsələ lazım olan metodikasıdır. O müəllimin aksentlə danışmağı sizi aksentlə danışmağa gətirib çıxarmayacaq. O müəllim aksentlə danışmağı necə edib? Siz onu ondan almalısınız. Və hər müəllimin də vəsait borcudur ki, hər tələbəyə müəyyən qədər plan hazırlasın. Hər tələbənin planı eyni ola bilməz heç vaxt. Mümkün deyil. Bu heç bir dünyada da belədir. Çünki hər tələbənin psixologiyası fərqlidir. İndi sual yaranır. Qrup dərslərində nə edəcək? Qrup dərslərini keçən zaman müəllim hər tələbəni qrupa atmağı deyir əslində. O tələbənin psixologiyasına baxıb onlarla işləməlidir. Məsələn mən bu saat qruplarım var ki, ingilsinə 4 nəfər məsələn tələbə var qrupda, məsələn aylıq 12 dərsəninə hazırlaşıırıq. Məsələn orada həqiqətən də elədirsə gəlirəm. Məsələn elə video metodikasını məsəl Aydan adlı tələbə götürür, amma Nizat adlı tələbə videonu yox, başqa metodqanı götürür. Yəni qrupda biraz o problemlər həmişə yaranı bilər. Yəni ona görə də çalışın ki, bu dediyim qaydalara riayət eləyin və qaydalar nəzərdə saxlayın və müəllimi seçən zaman diqqətli olun. Əlbəttə ki, burada bu videonun məqsədi sır kimisə pisdəmək deyil. Əlbəttə ki, gördünüz ki, mən burada heç kim pisdämirəm. Sadəcə siz tələbələrə göstərmək istəyirəm ki, müəllimi seçən zaman bu nüansları necə deyim, nəzərdən keçirməlisiz. Gəldim əsas məsələ. Bəs bir dil necə öyrənilir? Buna bağlı bəlkə də bir 40 dəərə video var. Amacəyə bir dilin necə öyrənilməsi həmişə bütün tələbələri düşündürür. Bəzən tələbə var ki, 8 dənə kurs dəyişir, amma heç bir nəticə yoxdur. Əslində o kursun da problemi yoxdur orada, bəlkə də problem var tələbənin özündə problem var. Bəli, mən görmüşəm 8 kurs dəyişən tələbənin özündə problem görmüşəm. Yəni o kursun problemi görməmişəm. Çünki görmüşəm ki, bu tələbənin özünün canında dil öyrənmə yoxdur. İlk öncə motivasiya məsələsidir. Motivasiyada nədən qayranların aydan elədi bunu, mən eləyim yox. Əlbəttə ki, sizin məqsədiniz olmalıdır. O məqsədə sizə motivasiya verməlidir. İkinci məsələ, çalışın ki, kitaba yox deyin. Kitab materialları sizi sadəcə neyniyəcək, zəiflədəcək. Kitabdən də istifadə edə bilərsiniz, amma əsas məsələ fərqli metodikalarla ingilis dilini öyrənməyə çalışın. Çalışın vaxt qoyun, bir ay ərzində hər gün olmasa da həftənin 4 günü fərqli metodikalar üzərindən öyrəndiyiniz dili tətbiq edin. Məsələn, birinci dəfə çıxın şəkilləri təsviri ətrafı, ikinci dəfə başlayın mövzular üzrə plan qurun, üçüncü dəfə sözləri cümlələrdə istifadə edin. Yəni bu formatlarda edərək çox rahat şəkildə necə dedim, özünüz suda qura çıxarda bilərsiniz. Yəni ümid edirəm ki, bu qısa bir video ərzində mən sizlərə nələrsa çatdırmış oldum. Çatdırdımsa lap gözəl. Əlbəttə ki, bəzən ola bilər ki, mənim izahatımı kimsə başa düşməyə bilər, bu normal bir şeydir və ya hətta mən də kiməsə izahatımı başa düşə bilmirəm. Amma belə videoların ardı gələcək və like etməyi və ən əsası kanala abunə olmağı və paylaşmağı unutmayın. Çünki bir müəllimin həsem zaman çox-çox diqqətli olmasıdır. Çünki həm çünki vaxt və ən əsas məsələ isə pul burada əsas faktordur ki, sizin vaxtınız və pulunuz gedir. Ona görə də hər şeyi öncədən araşdırın, 5 gün, 10 gün heç vaxt itirmirsiniz. Sonra isə qərarınızı verin və əsas məsələ budurə başlayın. Amma ən gözəl metod self study metodudur. Bu qədər, çox sağ olun.